fikir verirsinizse, elektron klavişin ve aynı zamanda gitaranın bel adlandırma olarsa değişmesi, bu Çakloyev'de əziz cəhsəvərlər. Biz Çakloyev'de bu il yola saldığımız ilin demək oktyabr ayında Bakı Caz Festivalı çərçivəsində baş tutan bir konsertdə onu izləyə bildik. 4Play qrupun tərkibində 4 əjdaha Bakıya gəlmişdi. Nathanis bas gitarada, Herb Mason zərb alətlərində, Bob James royal və eyni zamanda Chuck Loy bu qrupun gitaraçısı o konsert zamanı nümayiş etdirdi ki, həm ənənəvi cazı əla bilir və eyni zamanda smooth cazı və bu tipli maraqlı soul funk kompozisiyalarını effektli şəkildə təqdim edə bilərlər. İndi fikir verin, görün necə maraqlı sinkopalarla yadda qalan bir kompozisiyadır. Hörmətli cəhsəvərlər, bugün dekabrın 31-i Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni ilə bir gün qalmış son günündə biz olduqca pozitiv köklənmişik. Məsələ bundan ibarətdir ki, gələn ilə müsbət emosiyalarla, pozitiv köklərlə addımlamaqdayıq və bu məqsədlə sizə də bizim dinləyicilərimiz üçün konsert proqramı təqdim etməkdəyik. Elbəy Vətəranədən sonra mən böyük məmnuniyyətlə mən Tofiq Həsənsoy indi hal-hazırda maraqlı bir kollektivi sizə təqdim edəcəm. Bu kollektiv paytaxtımızın müxtəlif məkanlarında konsert proqramları ilə istər öz müəllif kompozisiyaları ilə istərsə də ki, cover versiyalarda təqdim etdikləri tanınmış hitləri öz aranjmanları və yanaşmaları ilə təqdim edirlər. Qrupun adı belədir: Orient Express. Və indi qrup bizim studiyamızın qonaqlarıdırlar, bütün kollektiv və istərdim onları hal-hazırda salamlayam və ünsiyyətə girək. Salam, xoş gəlmisiniz. Salam. Mənimlə danışan Anardır. Bəli. Anar Yusufov. Anar, sən həm vokalçısan, həm də ki, eyni zamanda elektron klavişdə ifa etməyə üstünlük verirsən. Kollektivin digər üzvləri də Farid Mayılov, saksafonda, səhv etmirəmsə, ifa edir, eləmi? Emil Əliyev, zərb alətləri. Vəkil Nəbiyev, bas gitara mı? Bəli. Bas gitara və Saşa Makarenko, demək, gitara. Bəli, gördüyünüz kimi. Gördüyüm kimi. Hal-hazırda qonşu studiyada mən bu kollektivi izləyirəm. Anar, bəli, ilk öncə dinləyicilərimizə olan sözlərin, arzuların və ardınca kompozisiya, hansı kompozisiyanı ifa edəcəksən, onu bildirərdin. Mən ilk öncə hamınızı, dinləyicilərimizi gələn yeni il münasibətilə təbrik etmək istəyirəm. Həm də demək istəyirəm ki, bu il bəzilərimizə çətin olsa da, bu il yaxşı il idi və gələn il də inşallah yaxşı olacaq və biz sizlə indi musiqi bölüşmək istəyərdik və ilk öncə biz öz kompozisiyalarımızı ifa etmək istəyərdik. Birinci kompozisiyamız Greener Grass adlanır. Buyurun, dinləyək. Going back to the Emerald Isle, haven't been there for a little while. Need to get it to start fresh, heading out now, heading out west. I'm on a mission now, quest, getting there for all the best. I pot of gold on a rainbow, rivers run free, my heart starts to glow. When all the dreams gonna turn up bad, I'll always let her run away and hide. Out of the dreams that we once had, grass is greener on the other side. When all the dreams gonna turn up in, I always had to run away and hide. Out of the dreams that we once had, the grass is greener on the other side. Going back to the Emerald Isle, I need something for a little smile. I've been away for a long time now, from the simple life all the blow. I've been dreaming of a motherland, nothing went the way it planned. For the rest of my days will stay over the hills and far away. When all the dreams gonna turn up in, I'll always start to run away and hide. Out of the dreams that we once had, the grass is greener on the other side. When all the dreams gonna turn up in, I always start to run away and hide. Out of the dreams that we once had, the grass is greener on the other side. Thank you.
I'm dreaming, I bet I'm not. I see the visions on a little go, all the bright color now. 3D HD, but you can see on a fancy LCD. That's where I wanna be. That vision follows me now. Back in the school we have been taught, the thing that taught us right from wrong. The weak is getting bad and strong. Now the lesson learned, to let you change your color. You are no better than any other. Now go and wake your way out to the dream that you don't own. But no one proved it strong, so carry on. Until you go out to the land beyond. Promised 11 years ago, so by your karma. And when the road is getting harder, you know there's always someone who can stop the louder. And as I stand up prouder now. Always far, I know. Someday I'm gonna see my star now. Well, all the dreams gonna turn up in. I'll always turn to run away and hide. Out of the dreams that we once had, the grass is greener on the other side. When all the dreams gonna turn up in, I'll always turn to run away and hide. Out of the dreams that we once had, the grass is greener on the other side. On the other side, on the other side, on the other side, on the other side. Hey! Whoa, the other side, no, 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 no. The grass is greener now. The grass is greener on the other side. Bravo. Merhaba dostlar. Drive'da bir kompozisyon. Anar, kompozisyonun adı nedir? Greener Grass. Müellifi? Benim. Sen özün yazdın. Sözleri ve musikisi de hemşin. Ümumiyyətlə, grupun hem ifade edeceğiniz kompozisyonların aranjmanları sənə aiddir? Bəli, demək olar ki, bəli. Demək olar ki. Ümumilikdə, ne vaxta? Əslində bu çok büyük kreativ prosesdir ve bütün grupun üzvləri bu prosesinə de aiddirlər ve İştirak edirlər. Bəli, iştirak edirlər. Yəni ki, bəzi mahnılarımı mən yazıram, bəli. Amma bütün qrupun rolu da çox böyükdür. Yəni sən hər hansı bir kompozisiyanı təqdim edəndə qrupun üzvləri hər hansı bir ideya verirsə, təklif edirsə, sən bunu normal qarşılayırsan və əgər düşünürsən ki, bu uyğundur bura, onu qəbul edirsiniz. Bəli, proses belə gedir. Həm də bizdə heç vaxt belə olmayıb ki, biz nəsə dəqiq bir partiya yazaq. Əgər rock mağnısı da olsa da bizdə elə var, həmişə elə idi ki, bas gitarı ifaçısı ümumiyyətcə bu mağnını hiss eləsə, o öz rolu oynayır orada və öz ingiliscə deyim lick bu sözü var. Özlikləri özü yaransın, çünki bu onun kompozisiyada roludur. Həm də zərb, həm də bütün alətlər. Yəni, aydın məsələdir, sizin ifa elədiyiniz musiqi improvizə musiqisidir. Burada konkret partiyanı yazılıb klasik musiqi, akademik musiqi kimi ifa etmək bu bir qədər formata və yanaşmaya uyğun gəlmir. Müəllif kompozisiyanı ilə tanış olduq. Mənə gələr ki, bu vaxt çərçivəsində biz hələ daha bir ola bilsin müəllif kompozisiyanınızı dinlədik. Bir maraqlı daha hansı yeni aranjmanla dinləyə biləcəyimiz cover versiyaya qulaq asmaq istərdim. Nə ifa eləyə bilərsiniz bizə? Bir gözəl Bob Marley'nin mağnısı var. Aha. Turn Your Lights Down Low. Okay. Biz onu indi ifa eləyərik sizin üçün. Buyurun. Turn your lights down low and pull down your window curtain. I'll let the moon come shining into our lives again. Sing it, oh, it's been a long, long time since I got you on my mind, girl. But it seems I was never on time. Still I wanna get through to you, girl. One time I said I wanna give you
some girl good loving. I wanna give you some good, good loving. Oh, yeah. I wanna give you some good loving. Turn your lights down low. Never ever resist the good look we had. I'll let them come shining on into our lives again. Singing, whoa, I love you. When I want you to know, and I want you to know right now. But it seems I was never on time. Still, I wanna get through to you, girl. One time. Yeah. I wanna give you some good loving. I wanna give you some good loving. I wanna give you some good love. No. Just one last chance to make up your mind. The night's still young and it just feels right. The way you move your body right next to mine. The way you feel your feet and how your eyes shine. Tell me if I'm wrong, but I just read your mind. And from what I can see, don't wanna call it a night. And then I catch your eye, there's a cheeky smile. Oh girl, don't be shy, there's no reason why. Go, let's go somewhere where we can sit and talk. I wanna know your name and it won't be too long before we both find out that we just want the same thing. If you feel this way, let me hear you sing. That's not what's made for both me and you. I hope you're feeling just the way I do. Take my hand and we're heading out. Mission completed. Honor out now. I wanna give you what I wanna give you. Some good loving. I wanna give you
I wanna give you some good, good loving on time, on time. Oh, on time. Reggae'de siz de uğurlu alınır, Anır. Bunu diyebilirim. Həqiqətən də maraqlı və öz yanaşmanız. Ümumilikdə, hatırlayıram ilk konsertlərinizin birində, yəni ötən il baş tutan Bakı Caz Mərkəzi hələ sağ olarkən, belə demək olarsa, indiki vəziyyətdə olmayarkən, konsertlərinizin birində iştirak edirdim. O zaman gitaraçı başqaydı, Anar İsayev idi. İndi dəyişibmi, yəni üzv, yoxsa sadəcə dəyişib artıq, yeni gitaraçı ilə fəaliyyət göstərirsiniz? Yəni... Əslində, Saşa Makarenko bizim yeni gitaristimiz deyil, çünki biz əvvəl 2006-cı ildə birlikdə işləyirdik Orient Express qrupu. O vaxt yaranmışsınız. 2006-cı ildə mi yaranmışsınız? Yox, Orient Express 2003-cü ildə yaratıldı. Sonra biz 2009-cu il axırına qədər burada fəaliyyət göstərmişik. Sonra mən Çexiyaya getdim və Çexiyada 6 il qalırdım və orada Orient Express qrupu kimi başqa sastavla işləyirdim. Bu heyətlə yox, oradakı heyətlə. Bəli, bəli. Və indi qayıtmışam və biz... Vətəndəsin. Bəli. Burada davam edirsiniz. Qayıtmışam və indi biz Orient Express qrupu kimi yenə də... Və Bob Marley manerasını olduqca yaxşı kopyalaya bilirsiniz. Amma ümumilikdə mən sizə deyim ki, Anar, ifa maneranıza mən iki dəfə qulaq asarkən bir ifaçı yadıma düşdü. Ümidvaram onu tanıyacaqsınız. Curtis Tigers. Okay. Curtis Tigers bu ifaçını mən çox sevirəm. Demək, əslində bariton temirə malik olan bu ifaçın çox geniş səs diapazonu var. İki bir-birinə dost olmayan musiqi janrını özündə birləşdirə bilir. Həm rock ifa eləyir, həm də caz ifa eləyə bilir, həm də əla saksafonçudur. Əgər qulaq asmamışsınızsa, mən sizə onun lentlərini verəcəm. Olduqca maraqlı səs tembrinizdə oxşarlıq var və ifa manerasında da. Ola bilsin verilişin sonunda ondan da bir kompozisiya səslənirəm. Amma indi istərdim bir müəllif kompozisiyasınızı ifa eləyəsiniz və dinləyicilərimizə çatdırmaq istəyirəm ki, bizim hal-hazırda yeni il efirimizin qonağı bir qrupdur, gənc qrup Orient Express. Anar, nə ifa eləyəcəksiniz? Bizim təzə mahnımızı ifa etmək istəyərdim. Onun adı Bring Me Down. Buyurun.
words, can't explain with no words, but then I keep on trying. Whoa, calling wrong, yet my feeling is strong, then I can't deny it. You never gave me a manual on how to operate in your outer space. I'm trying to tell what lies right ahead, yet I'm not afraid. Maybe it's a fate, don't bring me down. Don't bring me down. Oh, don't bring me down. Don't. Woman, please don't bring me down. Don't bring me down. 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 Don't bring me down. Don't bring me down. Don't bring me down. Efektli kompozisyaydı. Beğendim. Hakikaten doğrular. Anar. Maraqlı yanaşmalarınızla. Ümumiyyətlə, grupa fikir verirəm demək. Belə bir çox gruplara əgər fikir yetirsək, tutaq ki, başlasaq lap ilk vaxtlardan. Haradakı klavişçi həm müğənnidir, həm də klavişlə məşğulunu. Sən Stevie Wonder'dan götürsək. Müasir dövrümüzdə, məsələn, İsveçin olan maraqlı bir Jazz və Pop Fusion qrupu var ki, o da cover versiyalarla seçilən 4 Loops qrupunu göstərə bilərəm. Onda klavişçisi həm maralı klavişçidən də oxuyur, zil tenor registrinə malikdir. Sizin üçün hansı qrup, hansı ifaçı dəstixət və manera baxımından yaxındır, hansı ki, onun nümunə olaraq götürürsünüz ki, məsələn, gəlin bu istiqamətdə çalışaq? Əslində, biz heç vaxt belə sual qoymadıq özümüzün qabağımızda. Çünki əslində bütün qulaq asdığımız musiqi bizim stilimizə, bizim musiqimizə çox böyük print verib. Üstünlüyü verib və təsir edib. Bəli, təsir verib. Yəni ki, biz hamımız cürbəcür musiqiyə qulaq asırıq. Bu həm rock ola bilər, bu həm də elektron musiqi ola bilər, bu həm də gördüyünüz kimi reggae ola bilər. Və mənim üçün Orient Express bütün bu 5 nəfərin zövqünüzün produktudur. Yaradıcı məhsul odur zövqünüzün, ümumi zövqünüzün. Bu ad hardan ağlınıza gəldi və bu adla nə demək istəyirsiniz? Əslində biz əvvəl həm Lidya radiosunda verilişlərdə olanda, həm də başqa verilişlərdə, həm də kimsə soruşanda deyirdik ki, bizim çox böyük teoriyalarımız var idi ki, niyə bu qrup Orient Express adlanır? Əslində elə belə. Sadəcə səbəbsiz. Artıq yoğunmuşuq bu versiyalardan. Əslində bu çox gözəl bir addır. Bizim xoşumuza gəlir və ona görə why not? Niyə də olmasın? Niyə də olmasın? O zaman gəlin daha bir kompozisiya vaxt çərçivəsində ayıraq. Siz ifa eləyəsiniz. Nə oxuyacaqsınız indi? Men's World. James Brown. Bəli. Buyurun. See, this is the man's world. The man's world. But it won't be nothing, nothing near without a woman or a girl. Carry heavy load. Man made electric light to take us out of the dark. Out to man made everything, everything he can. No man makes money to buy from another man. Yeah. Whoa. Be nothing, not a woman or thing without a woman or a girl. See,
and takes care about a baby girl and baby boy. Man makes him happy. You see, man makes him toys. Ultimately, everything, everything, everything can. You see, man makes money to buy from another man. Not a one little thing without a woman or a girl. James Brown'un bəstələdiyi yazıq, həm səslərlə, musiqilərlə yadda qalan çox maraqlı kompozisiyadır. Dünyaca məşhur müxtəlif versiyalarda dinlədiyimiz The Three Man's World. Və bu kompozisiyanı mən xatırlayıram daha bir canlı live versiyasını. Luciano Pavarotti ilə James Brown onu birlikdə ifa edir. Luciano Pavarotti opera akademik manierada, James Brown isə hayqırdı, qışqırdı, skrimlərlə onu tamam iki fərqli musiqinin maraqlı bir tandemi baş verdi. Anar, sualım bundan ibarətdir ki, Çexiyada yaşadığın 6 il ərzində Azərbaycan musiqi mühiti və oradakı musiqi mühiti, sənin ifa tərzində ifa olunan, yəni bu istiqamətdə çalışan qruplar bizdə azdır. Demək olar ki, yəni çox azdır və belə deyək, nə səni orada cəlb edirdi, nə səni orada saxladı ki, 6 il qaldın və hansı fərqli və oxşar cəhətləri bizə deyə bilərsin? Çexiyada
Praga'da ben yaşıyordum ve Praga'da çok maraklı musiki hayatı var elbette ki. Çünkü Praga Avrupa'nın demek olar ki merkeziydi. Hı-hı. Ve bu merkezde bütün dünyadan, bütün ülkelerden musikiçiler gelirler, ifa edirler. Hem de tur arzinde hem de öyle kalan musikiçiler vardı. Ve ben birçok tanınmış musikiçileri orada tanıtmışam ve rast gelmişim ve dostlaşmışam onlarla. Ve bu elbette çok bir maraklı experience var, experience idi benim için. Biz orada hem de tez albüm yazmışıq, hem de bir neçə gruplarla işləmişəm orada. Hem caz grupu var idi bizde, Broken Glass Extet. Ve bu grupun üzvləri bütün dünyadan gəliblər. Basist Rusiyalı idi, müğənni Braziliyadan gələn Marina Carapresa idi. Saksafonçu Byron Asher Amerikalı idi. Ve, siz klavişçiydiniz? Mən, bəli, klavişim. Piyanoçu idi. Piyanoçu kim? Bəli. Ve biz Latino Funk stildə işləyirdik və Orient Express qrupu kimi də fəaliyyət göstərmişik və bizim belə uğurlarımızla biri idi ki, biz orada məşhur prodüserlə işləyirdik, John Fryer-la, Depeche Mode qrupunun prodüseri ilə və orada bir neçə mahnı yazdırmışıq və onu sizə sonra verəcəyim əlbəttə qulaq asa bilərsiniz. Müəllif kompozisiyaları var. Bəli. Orient Express olaraq isə indi ifa elədiyiniz kompozisiyaları da orada da ifa eləyirdiniz. Yəni eyni repertuar idi. Əslində bugün ifa etdiyimiz öz mahnılarımız artıq Azərbaycanda yazmışıq. Bura qayıdandan sonra. Bura qayıdandan sonra. Qısa müddət ərzində. Bəli. Hardasa bir ildir də buradasın. Yəni bu il qayıtmısınız. Bir ildən biraz çox. Bir ildən bir qədər çox. Aydın. Sizin repertuarınız sırf qərb istiqamətindədir. Yəni bu istiqamətdə çalışırsınız. Hər hansı bir, məsələn, Azərbaycan mahnısının cover versiyası, bu tipli ideyalar varmı və yaxud edirsinizmi belə eksperimentlər, yoxsa bu sizə yaddır? Yox, niyə yox? Və siz yəqin ki bizdən gözləyirsiniz biz onu ifa eləyək. Yox, mən gözləmirəm, mən soruşuram. Əslində ifa eləyə bilərdik. Aha. Eksperiment kimi və biz buna qulaq asa bilərdik. O zaman hər şey indi ekspromt halda baş verəcək, nəmi? Again, why not? Why not? Let's go. Görüştük nə çətin, arıldıq, arıldıq nə alsan. Aradasan əzizim, dünyada varmışsan, yoxmuşsan. Mən səni izlədim, günəkdə izlədim, gözlədim. Ər gün düz, ər gecə, ər səhər gözlədim. Elvida o günler, ıldızlı geceler, elvida ömrümün ne kaldı, ne kaldı vefasız dünyada. Elvida o günler, ıldızlı geceler, elvida ömrümün ne kaldı vefasız dünyada. Mən səni izlədim, günəkdə gizlədim, gözlədim. Hər gündüz, hər gecə, hər səhər gözlədim. Thank you.
izledim, günəhdək izledim, gözlədim. Hər gündüz, hər gecə, hər axşam, hər səhər Bravo, bravo. Emin Səbitoğlunun bəstələdiyi bu kompozisiya Rafiq Babayevin aranjmanı. Ardınca isə müxtəlif versiyalar. Bu da maraqlı alındı. Çünki dil Azərbaycan dili, tələffüz manerası, reggae manerasına yaxın. İfa tərzi də Əlvidada çox belə qeyri-standart səslənirdi. Mən bilmək istərdim, piyanoçu olaraq Anar, sən kimlərə qulaqsımsan, kimlərdən? Çünki müəyyən caz harmoniyalar var, bu harmoniyalarda müəyyən dissonans notlar var. Bunlar hardan gəlir, kimlərə qulaqsıb, kimləri ruslar demiş ki, snimasiya eləmişsiniz, kopirovka eləmişsiniz? Bir çox əslində və mənim 12 yaşım olanda mənim çox gözəl müəllimim var idi, Vagif Sadıqov, məxşur caz piyanoçu və o birinci dərsdə mənə bir şey deyib, onu deyib mənə ki, nəyi öyrənmək istəyirsən, sən onu məxşur caz piyanıçılardan öyrənərsən. Və o mənə Oscar Peterson'ın elə də bildim. Diski verdi. Aha. Və bu diskdən sonra bir neçə kompozisiyanı mən notlara çevirməli idim, yazılmalı idim. Və əlbəttə bu çox böyük məktəbi idi var mənim üçün. Çünki biri var ki, sən bunu necə demişsiniz, kopirovka edirsiniz. Başqa məsələdir ki, siz bunu notlara yazanda başa düşməyə başlayırsınız. Analiz edirsiniz artıq. Analiz edirsiniz və başa düşməyə başlayırsınız. Amma əslində ondan başqa Errol Garner'a çox qulaq asmışam, Art Tatum'a. Ənənəvi caz musiqiçiləri. Bəli, bəli. Bebop erası. Bəli. Və mənim üçün çox böyük bir addır demək olar ki, Ray Charles və onun ifa manerası. Piyanoçu kimi də. Bunun çaraları da hiss olunur. Bəli, blues notları var onda. Anar, vaxtımıza 5 dəqiqə qalır. Aha. Son arzularım və son kompozisiyanı istərdim. Orient Express adından bildirəsən. Mən İstənilən dildə deyə bilərsən. Bəli, istənilən dildə. Çin dilində də təbrik edə bilərsən. Çin dilində yəqin ki, bacarmıram. Amma Ərəb dilində deyə bilərsən. Ərəb dilində də bacarmıram. İngilis ya da ki, Rus dilində. Həm də Çex dilində də. Ha, Çex dilində. Əlbəttə. Gəl onda o zaman Çex dilində təbrik edə. Okey. Takže, mějte se všechny ten dobrý Silvestre. A takže já jsem chtěl bych říkat, že pro vás hrála teď kapela Orient Express. Tak přejeme vám všechno nejlepšího v 2016 roku. A taky příští kompozice, kterou my s vámi zahrajeme, to bude naše stará skladba, která se jmenuje Flying High. Спасибо. Bele deyə bilərəm? Buyurun. Okay. Had a dreamless night, and it was all right, because I was thinking about you. Dream became my house and took me for a ride all around the world. And it was really hard to get. Hard to make this. We were flying high. We were flying high before I woke up and died. Yeah, yeah. Been
you were looking straight for me. When we came around, my eyes became a cave. I woke up and you were not there. But it was really hard to get. It was really hard to miss. We were flying high. We were flying high before I woke up and died. Orient Express grubunun bu güzel solosunun fonunda Men Tofik Esenso'yu hürmetli cihazseverler sizinle sağolaşırım. Yola saldığımız son, bu ilin son gününde her birinize bol bol uğurlar arzusuyla yeni ilde yeni yeni uğurlar. Çoklu pozitif məqamlarını arzuluğu ve bütün ürəyinizde olan isteklerin hayata keçməsini Men Tofik arzuluyram. Sabaha kadar ve gelen ile kadar gelen bizim maraqlı caz programlarımız size təqdim olunacak. Bugünlük ise bu kadar. Her birinize yadda kalan yeni ili keçirmeye arzusuyla xəbərlərə qədər istərdim Orient Express qrupunun improvizələri ilə sizi baş-başa buraxam. Bizimlə qalın. Hələlik.